Azərbaycanın qış turizmi ilə bağlı əsas hədəfləri açıqlanıb. Belə ki, ölkə üzrə 3 əsas qış turizm mərkəzi olan Şahdağ Turizm Mərkəzi, Tufandağ Qış Yay Turizm Kompleksi və Naxçıvan Muxtar Respublikasında yerləşən Ağbulaq İstirahət Mərkəzində, o cümlədən işğaldan azad olunmuş Kəlbəcər və Laçın rayonlarında qış hazırlıqlarına başlanılıb. Azərbaycan qış turizminə hazırlaşır. Qış turizmi ilə bağlı ölkəmizə daha çox MDB-yə üzv dövlətlərdən və yaxın şərq regionundan olan turistlər üz tuturlar. Hazırda Şahdağ Turizm Mərkəzi, Tufandağ Qış Yay Turizm Kompleksi və Naxçıvan Muxtar Respublikasında yerləşən Ağbulaq İstirahət Mərkəzində qış hazırlıqlarına başlanılıb. Dövlət Turizm Agentliyinin Media və İctimaiyyət Əlaqələr Sektorunun müdiri Gülnar Mustafayevanın sözlərinə görə ilin sonuna qədər Azərbaycana 2 milyona yaxın xarici ziyarətçinin gəlişi gözlənilir. Bu ilin yanvar-oktyabr ayları ərzində ölkəmizə 1 milyon 700.000-dən çox xarici ziyarətçi gəlib. Bu ötən ilə müqayisədə 30% artım deməkdir. Bizim hədəfimiz ilin sonuna qədər 2 milyona yaxın xarici ziyarətçini qəbul etməkdir. Növbəti il ərzində isə biz 20% artım olacağını gözləyirik. Bu ilə müqayisədə 10 ay ərzində ölkəmizə ən çox Rusiya, Türkiyə, İran, Gürcüstan, Hindistan, Pakistan, Səudiyyə Ərəbistanı, Qazaxıstan, Özbəkistan, Birləşmiş Ərəb Əmirliyi kimi ölkələrdən xarici ziyarətçilər gəlib. Bu arada Kəlbəcər və Laçın rayonlarının mümkün turizm potensialını nəzərə alaraq həmin ərazilərdə qış turizm mərkəzlərinin yaradılması planlaşdırılır. İşğaldan azad olunmuş ərazilərimizdə Kəlbəcər və Laçının qış turizm potensialı olduqca böyükdür. Bildiyiniz kimi Kəlbəcər həmçinin sağlamlıq turizm baxımından da hələ tarixən məşhurlaşıb və böyük bir potensiala malikdir. Biz fikirləşirik ki, yəni Dövlət Turizm Agentliyi tərəfindən aparılan araşdırmalara və qiymətləndirmələrə əsasən Kəlbəcərdə mövcud olan dağ relyefi, landşaft, yağıntıların qış ərzində yağma müddəti, qarın yerdə qalma müddəti və bu kimi digər amilləri nəzərə alaraq burada da qış turizm mərkəzlərinin yaradılması potensialı mövcuddur. Həmçinin bayaq qeyd etdiyim kimi Kəlbəcərdəki bu sağlamlıq turizm mərkəzlərinin yaxınlığında qış turizm mərkəzlərinin yaradılması dünya təcrübəsində çox məşhur olan turizm klasterinin formalaşmasına kömək eləyir. Bu həm də müxtəlif segmentli turistlərə xitab etməyə imkan verir. Həmçinin vurğulanıb ki, hazırda mart ayından etibarən Şuşaya təşkil olunan turlar davam etməkdədir. Yaxın gələcəkdə Suqovuşan İstirahət Parkı və Talış kəndinə də turistik turların təşkil edilməsi planlaşdırılır. Arzu Xəlilova, Vüsal Cəfərov, Xəzər Xəbər.